Ötən həftə Rumıniyanın paytaxtı Buxarest şəhərində Qara Dəniz ölkələri qeyri-hökumət təşkilatlarının forumu keçirilib. Rumıniyanın Xarici İşlər Nazirliyi, Rumıniya GHT-lərinin İnkişaf Fondu, Avropa İttifaqının Rumıniyadakı nümayəndəliyi, Avropa Komissiyası və Regional Əməkdaşlıq naminə Qara Dəniz Fondunun təşkilatçılığı ilə keçirilən forum 3 gün davam edib. Forumun məqsədi Qara Dəniz regionunda GHT-lər arasında dialoq və əməkdaşlığın səviyyəsinin artırılması, son illərdə regionda əsas siyasi, iqtisadi və sosial hadisələri nəzərdən keçirməkdir. Ekspertler, müxtəlif sənaye, hökumət nümayəndələri, Ermənistan, Azərbaycan, Rusiya, Moldova, Bulgaristan, Gürcüstan, Yunanistan, Türkiyə, Ukraynada olan GHT-lər daxil olmaqla 400-dən çox iştirakçı burada bir araya gəlib. Oktyabrın 6-sında keçirilən forum 4 paneldən ibarət olub. Birinci panel Rumıniya GHT-lərinin İnkişafı Federasiyasından Olivia Baciu, Avropa İqtisadi və Sosial Komitəsinin Prezidenti Stefan Nilsson və Rumıniya Xarici İşlər Nazirliyinin Dövlət Katibi Doru Kastianın moderatorluğu ilə keçib. Forumda Avropa İttifaqının regional əməkdaşlığında Qara Dəniz regionunun yeri, regional əməkdaşlıq təşəbbüslərinin hazırki inkişafı ilə bağlı müzakirələr aparılıb. Avropa İttifaqı regionun müxtəlif təhlükəsiz, siyasi və iqtisadi problemlərinin həlli istiqamətində uğurlu regional model kimi qəbul olunub. Regionda müxtəlif maraq və məqsədlərə adekvat cavab olaraq bir sıra Avropa təşəbbüslərinə başlanılıb. Qaradəniz sinerji, Rusiya ilə Avropa İttifaqı, strateji əməkdaşlıq, Türkiyə üçün daxili əməkdaşlıq və şərqi əməkdaşlıq. Regionda effektli regional əməkdaşlığın gələcəyi üçün bütün təşəbbüslərin birləşməsi əsas olaraq qalır. Oktyabrın 7-sində forum Qaradəniz regionunda vətəndaş cəmiyyətinin rəhbərliyi mövzusu ilə davam edib. Bildirilib ki, son bir neçə ildə milli və regional səviyyədə vətəndaş cəmiyyəti rəhbərliyinin yaranması və dəstəklənməsi üzrə təşəbbüslər bir neçə Qaradəniz ölkəsində GHT-lər tərəfindən həyata keçirilib. Forumda həmçinin uşaqların müdafiə siyasəti və əməkdaşlığı da müzakirə edilib. Qeyd edilib ki, Qara Dəniz regionunda uşaq əlverinin qurbanları həddən çoxdur. Vətəndaş cəmiyyəti təşkilatları və koalisiyalar regionda yaşayan köməksiz uşaqlar üçün milli qanunların, qaydaların, xidmətlərin yaranması, inkişaf etməsi və həyata keçməsi üçün hökumətlərin, digər milli və beynəlxalq səhmdarların cəlb olunmasında əsas rola malikdir. Foruma Azərbaycandan GHT təmsilçiləri Sabit Bağırov, Vüqar Bayramov, Anar Məmmədli, Zöhrav İsmail, Emin Hüseynov, Fərid Məlikov, Elçin Məmməd, Kənan Aslanlı, Nabil Seyidov, Nailə Mustafayeva, Ülvi İsmail, Niyaz Yaqubov qatılıblar.